Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 27 iyul saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.